Moldova prezidenti Maya Sandu Rusiyanı qoşunlarını Dnestryanı bölgədən çıxarmağa çağırıb. Belə bir çağırışı o BMT tribunasından edib. O Baş Assambleyanın 76-cı sessiyasında çıxışı zamanı ölkəsinin bununla bağlı mövqeyini bir daha təkrarlayıb. I would also like to reiterate that our position on the complete and Təkrarlamaq istəyirəm ki, Rusiya qoşunlarının tam və qeyd şərtsiz çıxarılması ilə bağlı mövqeyimiz dəyişməz olaraq qalır. Bura Kobasnadakı hərbi anbarlarda saxlanılan partlayıcıların çıxarılması və ya məhv edilməsi daxildir. Hansı ki, hələ də region və onun hüdudlarından kənarda ətraf mühit və təhlükəsizliyə təhdid doğurur. Bu məqsədə çatmaq üçün beynəlxalq birliyin dəstəyini gözləyirik.